Məsələn, əvvəllər, cığım, bir 15-20 il əvvəl hamı playmaker axtarırdı. O kreativ bir 10 nömrə olaydı, oyunu üzərinə götürərdi, rahat oynayardı, Azad rəssam kimi komandaya xeyir verərdi. İndi heç kim o playmakerlər lazım deyil. Hamı istəyir ki, 10 nömrənin həm də işgüzarlığı olsun, yani, sistemə uyğunsuz da oynasın, kollektiv müdafiəyə kömək olsun. Oynayan o klassik playmakerlər artıq o qədər də marağında deyillər məşqçilərin. Çünki indi futbol biraz başqa cür oynanılır. Və bugün dünyada sorsan ki, ən defisit tapılmayan, hamının axtardığı mövqeydə futbolçular kimdir? Hücumçulardır. Bir mənalı şəkildə. Məsələn, orta xətt oyunçuları çoxdur. Vingerləri də tapmaq olar, sağayaq, solayaq. Amma hücumçu tapmaq çətindir. Sırf mərkəz hücumçusunda. Bəli. Ona görə, mənə elə gəldi ki, bəli, Juninho yaxşı təklif alacaq Avropa klublarından. Qarabağ Juninho'dan yaxşı pul da qazana bilər. Amma bunun üçün mənə elə gəlir ki, bəlkə bir ildə Qarabağ onu özündə saxlayıb, biraz Avropada yenə səs salıb, sonra yəqin ki, saxlamaq çətin olacaq. Gələn təbii ki, təklifdən də çox şey olsun.